Salam, Bakı Modern Təhsil Kompleksinin tarix müəllimi Hamlet Əliyev. Hörmətli izləyicilər, ötən dərsimizdə də qeyd etdiyimiz kimi, bugünlərin bizim səyahətimiz Qədim Şərqə davam edir. Növbəti dayanacağımız Dənizlə Dostlaşmış Xalq adını almış Finikiya həsr edəcək. Yaxın dəqiqələrdə biz Finikiyaların tarixdə oynadığı rol haqqında qısa araşdırma aparacaq. Beləliklə, Qədim Finikiya. Finikiyalılar Aralıq dənizinin şərq sahillərində məskunlaşmışdılar. Ölkənin təsərrüfatında bağçılıq geniş yer tuturdu. Kəndlilər əsasən üzüm, xurma və zeytun bezərirdilər. Onlar üzümdən çəkdikləri şərabı və zeytun yağını qonşu ölkələrlə taxıla dəyişirdilər. Sahil boyu dağlar həmişə yaşıl, iynə yarpaqlı ağac, sidr və palıd meşələri ilə örtülmüşdü. Qiymətli tikinti materialı olan sidr ağacı Misirə və başqa ölkələrə idxal edilirdi. Sidr ağacı müqəddəs hesab olunurdu. Şəffaf şüşə də Finikiyada icad olunmuşdu. Finikiyalıların dəniz ilbizi şirəsindən hazırladıqları tünd qırmızı boyaq, purpur, qonşu ölkələrdə çox yüksək qiymətləndirilirdi. Maraqlıdır ki, Finikiyanın adı da bu məşhur boyaqla bağlıdır. Qədim Yunanlar Finikiyanı Foenike adlandırırdılar. Bu da purpur ölkəsi, yəni tünd qırmızı boyaq istehsal edən ölkə mənasını verir. Finikiyada yaşayış məskənlərinin mövqeyi olduqca əlverişli idi. Cənubi Mesopotamiyadan, Misirdən gələn yollar burada birləşirdi. Burada Bibl, Sidon, Tir və başqa bu kimi şəhərlər yaranmışdı. Eramızın əvvəl 2-ci minilliyin sonu, 1-ci minilliyin əvvəllərində Finikiyalılar dünyanın ən yaxşı gəmi qayranları və dənizçiləri hesab olunurdular. Finikiyalılar iki cürə gəmi düzəldirdilər, hərb gəmiləri və ticarət gəmiləri. Hərb gəmilərin metaldan hazırlanmış burnu döyüş vaxtı düşmən gəmilərini yanlardan vurur, onları deşirdi. Dənizçilər Aralıq dənizi boyunca üzür, hətta Atlantik okeanına çıxırdılar. Ümumiyyətlə, Aralıq dənizi hövzəsində yaşayan xalqlar içərisində açıq dənizdə ilk səyahət edən Finikiyalılar hesab olunur. Finikiya tacirləri dəniz yolu ilə ticarət aparır. Finikiya, Misir və Babil mallarını Yunanıstanda, Yunan mallarını isə Şərqdə satırdılar. Finikiyalılar dəniz quldurluğu ilə də məşğul olmuşlar. Onlar sahil kəndlərini qarət edir, adamları oğurlayır, sonra qul kimi satırdılar. Finikiyalılar Aralıq dənizi sahillərində və adalarında özlərinin daimi məskənləri koloniyalarını da yaratmağa başlamışdılar. Qədim dövrdə koloniya bir ölkənin başqa yerdən köçüb gələn insanların yaşadığı yerlərə deyilirdi. Eramızdan əvvəl 16-cı əsrdə İspaniyada, Şimali Afrikada, habelə Kipr, Siciliya, Sardiniya adaları və başqa ərazilərdə Finikiyanın koloniyaları yaranmışdı. Bəzi koloniyalar sonralar böyük quldar dövlətlərinə çevrilmişdi. Finikiyanın Tir şəhərinin əhalisi Afrikanın şimalında Karfagen kimi koloniyanın əsasını qoymuşlar. Karfagen qədim dünya tarixində özünə məxsus yer olmuşdur. Finikiyanın sahil şəhərlərində yaşayan əhali sənətkarlıq, ticarət və dənizçiliklə məşğul olurdular. Şəhərlər qala divarları ilə müdafiə olunurdu. Finikiya şəhərlərində sənətkarlar müxtəlif qablar, metal alət və məmulatlar hazırlayırdılar. Finikiya sənətkarlarının əl işlərinə böyük tələbat var idi. Bu malları almaq üçün Yunanıstandan və başqa ölkələrdən Finikiya şəhərlərinə çoxlu tacirlər gəlirdi. Tarixdə ən qədim əlifbanı da Finikiyalılar yaratmışdı. 22 samit hərfdən ibarət olan bu əlifba sonralar Yunan əlifbasının meydana çıxmasına əsas oldu. Sadəcə Yunanlar əlifbaya sait səslər də əlavə etdilər. Müasir əlifbaların demək olar ki, hamısı Finikiya və Yunan əlifbaları əsasında yaranmışdı. Beləliklə, qısa zaman ərzində biz sizinlə qədim Finikiya haqqında söhbət açdıq. Finikiyalıların ixtiraları, Finikiyalıların kəşfləri haqqında danışdıq. Növbəti dərsimizdə isə biz sizinlə Qədim Şərqin nəhəng dövlətlərindən hesab edilən Aşur dövləti haqqında danışacağıq. Əgər sizi də Aşur dövlətinin tarixi maraqlandırırsa, bizim növbəti dərsimizi qaçırmayın.
Yeni dərsimizdə görüşənədək. Sağ olun.